Bu siyasi ekspertlər Rus şovinizmin, Rusiya imperiya təfəkkürünün əyani təzahürləridir. Bu adamlar siyasi ekspert statusunda olmasalar belə, əsrlərdir İvan Grozny dövründən bugünə qədər formalaşmış Rus millətçiliyinin nümunələridir. Sovet imperiyasının çöküşünü hələ də qəbul edə bilməyən, 26 illik hakimiyyəti dövründə postsovet məkanını hədəfə çevirən Putin siyasətindən qaynaqlanan terrorçu, ekstremist mahiyyətli ekspertlərdir bunlar. Bir neçə il əvvəl bir Dumanın deputatı vardı, Delyagin. Onu çox rahatlıqla deyəndə ki, Bakıya bir atom bombası atmaqla problemlər həll olunar deyəndə, bugün bu sıravi ekspertlərin bizim sözümüzə baxmayanlar fiziki cəhətdən məhv edilməlidir, məhv etmək lazımdır çağırışları təəccüblü gəlmir mənə. Bəşəriyyət üçün böyük təhlükə mənbəyi olan Rusiya siyasəti, Rusiyanın imperiya siyasəti bugün Ukraynada 5 ildir ki, geniş miqyaslı müharibə aparır. Yaxın Şərqdə İran kimi terroru yaradan və maliyyələşdirən bir rejimi dəstəkləyir. İndi də uzaq şərqə əl atıb, uzaq şərqdə Yaponiyanı müharibə ilə təhdid edir. Ona görə də bu terror qüvvələrinin, terror töküntülərinin Azərbaycanı da hədələməsi, çağırışlar etməsi yenilik deyil. Bu Rus siyasətinin başqalarına, xüsusilə post-sovet respublikalarına qarşı aqressiv siyasətinin tərkib hissəsidir. Baş prokurorluq təbii ki, doğru addım atıbdır. Vaxtilə bir Lapşin vardı. Lapşin kimilərin də anti-Azərbaycan çağırışları vardı. O, necə ki, o çağırışlara görə necə hüquqi yolla alındısa, ona dərs verildisə, hesab edirəm ki, bu ekstremist, terrorçu ekspertləri də beynəlxalq axtarışa verib cəzalandırmaq lazımdır ki, qalanlarına da, başqalarına da dərs olmuş olsun.